mən bildirdim ki, burada stolumuzun üstündə Azərbaycanın milli gitarası haqqında, yəni belə deyilən, belə təqdim olunan bir gitara var və bu haqda istəyirəm danışam və bu gitara ilə bağlı suallarım olacaq və digər suallarım da var. Xüsusilə bu heyvanların dərisindən, nə bilim, tısbağanın çanağından dedilər ki, tar hazırlayıblar. Bunu nə üçün edirlər, niyə lazımdır, bu lazımdır mı ümumiyyətlə bizə? Bizim bütün bu suallarımızı Məmmədov Məmmədəli Mirəlioğlu cavablandıracaq. Müəllim musiqişünasdır, musiqiçidir, həm də ixtiraçıdır. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, xoş gördük. Bu yazıq tısbağanın qınından niyə hazırlayırlar ki? O nə vacibdir ki? Bizim axı gözəl özümüzün tağımız var. Bu da lazımdır. Yenə deyirəm, əvvəlcə yönləndirmirəm mən sizi. Buyurun. Mən sizin bu sualınıza cavab verməmişdən öncə qeyd edim ki, mən bugün burada Azərbaycan Milli Konservatoriyası milli musiqi alətlərinin təkmilləşdirilməsi elmi tədqiqat laboratoriyası rəhbəri olaraq iştirak edirəm. Hə, çox gözəl. Bax, bax, müəllim, sözümüzün necədə təsdiqi. Görürsünüz, alət, kişinin əlində alətdir və tısbağanın qınıdır. Hə. Aydındır, bu mövzuya qayıdarıq. Bəli. Problem deyil. Amma Milli Konservatoriya olaraq rəhbərliyin, bizim İnstitutun rektoru Siyavuş Kəriminin, professorumuz, xalq artistimiz və laboratoriyanın elmi işlər üzrə prorektoru Lalə xanımın nəzarəti altında Azərbaycan milli musiqi alətlərinin təkmilləşdirilməsi və Azərbaycan... Lalə xanım. Bəli, bəli, bəli. Çox gözəl, salamlayırıq hər ikisini. Çox gözəl alimimizdir və bu işlərə çox böyük diqqət qayğı ayırır. Siyavuş müəllimlə bərabər. Mən qeyd edim ki, biz insanı şikəst nə vaxt deyirik? O vaxt ki, ya onun qolu yoxdur, ya qıçı yoxdur və ya hər hansı bir problemlər var. Bu vaxt insana biz deyirik ki, bu şikəst insan. Mən burada çəkinmədən deyirəm ki, Azərbaycan xalq çalğı alətləri, orkestri bugünləri şikəstdir. Deyəcəksiniz, niyə? Niyə? Düzdür. Bəli. Simfonik orkestrdə səs diapazonu deyilən bir şey var da. Yəni, bizi burada eyni zamanda həmi musiqiçilər, mən onu da qeyd edim ki, bizim ətrafımızda böyük alimlər, böyük professorlar, xalq artistləri, milli konservatordur, istəyir tarzənlər olsun, istəyir kamança ifaçılar olsun, istəyir kanun ifaçılar olsun və eləxir, və eləxir. Bəli. Bizə hat edir. Və biz bütün gördüyümüz işləri onların məsləhətləri əsasında edirik. O ki, qaldı xalq çalğı alətləri orkestrinə, bizim xalq çalğı alətləri orkestrinin səs diapazonu 2 oktava yarım, 3 oktavaya bərabərdir. Amma simfonik orkestrdə səs diapazonu 7 oktava, 6 oktava yarım. Ona görə nə etmək lazımdır? Niyə bizdə? Ay, sağ olun. Bax, nə etmək lazımdır? Bu sualı bizə elə bax, bizim rəhbərimiz verir ki, nə etmək lazımdır? Bu məqsədlə, laboratoriyamızda 7 oktava səs diapazonuna, yəni simfonik orkestrlə çiyin-çiyinə dayana bilən Azərbaycan xalq çalğı alətlərini yaratmaqdan ötəri, biz bir sıra nailiyyətlərə imza atmışıq. Çox gözəl. Bax, burada, məsələn, deyim ki, Fadiyiz kamança, Mii kamança. Yox, bunlar yoxdur burada. Yəni, mən burada... Bəs bu nədir belə müəllim gətirmişsiniz? Bu nə kamançadır? Mən o mövzuya qayıdacam, İlgiz müəllim. Hə, buyurun, o Qarabağ kamanıdır. Yəni, o burada sinədə çalınır. Skripka kimi. Yo, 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 baba burada. Bə, skripka kimi. Belə, çiyin altında. Bəs bu nədir bu? O birisi şey. Budur. Hə, onun ilə, hə. O mövzuya qayıdacaq. Bizim xalqımızın qarşısında, İlgiz müəllim. Bizim vaxtımız adı mövzuya danışaq. Yəni, xalqımız qarşısında bizim ən önəmli qarşımıza qoyulmuş məqsədlər var da, biz ona gedirik. O ki, qaldı tısbağa çanağından kamança və yaxud da ki, başqa alətlər. Bunlar şov məqsədi ilə yaradılan musiqi alətlərdir sadəcə. Onlar bizə xalq çalğı alətləri orkestr üçün heç nə vermir. Yəni, o diapazonunda, şov yaradılmaqdan ötəri, deyək ki, məsələn, bugün Qarabağ kamanıdır, deyək ki, bu skripka əvəzində burada çalmaqdan ötəri,
Deyək ki, milli əsaslarla bu aləti yaranmanın məqsəd nədən ibarətdir? Yəni, burada çox yeniliklər var. Birinci, fikir versək az. Bu yeni demə, milli gitaramızdır bizim. Milli gitara, yəni əvəz ilə... Siz kəşf eləmişsiniz bunu. Bəli, bunlar mənim ixtiralarımdır. Çox gözəl, təbrik edirik sizi. Yəni, burada bax, görsünüz, ayrılıb da arxadan. Burada arxasında rezonator qoyulubdur. Burada rəqslərin hərəkətini kəsməməkdən ötəri zvuksmatil dillərdə, gitaralarda o üstdən taxtı ilə əvəz olunubdur və burada pərdələr deyək ki, sürüşə bilir sağa sonra tar kökündə ifa eləməkdən və milli dəyərlərlə əhatə olunmuş bir musiqi aləti. Elektron yəni, hissəsi var. Hə, bəli, bəli, elektrondur, bəli, bəli, elektron. İndi bunu demək, yəni, bunun ifası da məlum oldu ki, bu hətta böyük milli xalq çalğı alətləri ansambulunda bəli. Bu gitaradan istifadə olunacaq, çünki bunun imkanları böyükdür. İmkanları var, bəli, 3 oktavaya yaxındır, yəni problemi yoxdur da, yəni bizim ansambullarda istifadə olamaz. Yaxşı, bunun səsini səslənməsində bu gitaradan fərqi var, aha, səsi də efirə deyəsən, aha. Çox incə səsi var, çox məlahət. Necə gözəl səsi var. Məsəl üçün, aqressiya, mən demirəm, o köhnə gitaranın aqressiv bir alət kimi mən qiymətləndirmirəm. Amma burada bir həzinlik var. Söhbət ondadır ki, bizim ana laylamız var da, hər zaman istəyir kamançanı düzəldəndə, istəyir tarımızı düzəldəndə, bizim qanımızda var da o səsə meyillilik, elədir. Bizim, biz nə axtarırıq ümumiyyətlə, səs axtarırıq. Biz səs axtarışındayıq. Ona görə yəni bir mənalı olar. Birinci, Azərbaycan xalq çalğı alətləri orkestrini biz orada həm zərb alətlərinin kontraktavada, böyük oktava səslənən zərb alətləri yaratmışıq. Həm Azərbaycan santurunu yaratmışıq. Santur. Santur, mənim, Azərbaycan santur. Və görürsünüz ki, indi axırıncı işlərimizdə balabanın yeni forması. Balaban yeri var. Bax, burada belə bir sual doğur. 7 oktav. Bu köhnə balabanımız vardı. Hətta, indi bilmirəm, yaxın, təbii ki, sizdə məlumat var. Bəli, bəli, bəli. Hollywood filmlərində yumru balabanlar istifadə olunur. Ermənilər deyirlər ki, bizimdir. Bəli, bəli. Adını da balaban deyirlər. Necə utanmazdılar onlar. Bəli, bəli. Balaban deyirlər, deyirlər bizimdir. Balaban, yəni balaban böyüyü də var bunun. O kiçiyidir də, biraz kiçilmiş forması, düzdür mənim? İndi biz bu formanı niyə axtarırıq, niyə bu formaya gedirik? Aha. Bax, biz deyək ki, bas səslər, kontraktavada səslər almaq istəyirik, elədir. Bəli. Onun üçün çox bahalı avadanlıq lazımdır. Deyək ki, bəlkə də yaxşı avadanlıqdan söhbət gedir. 50 min, 70 min. Elədir. Çünki, bax, deyək ki, bas balabanın, bu uzunluğa balabanın içərisini deşmək mümkündür. Sverlo biraz getdikdən sonra başlayır vurmağa. Vurduqda onun içərisinin diametri fərqli olur və pərdələr arasında və eyni zamanda Bəli. Çox uzun müddətə başa gələn bir şeydir. Amma belə Bəli. Bu halda biz bunu nəyə əsaslandıq? Deyək ki, dairənin iç diametrini götürürük, elə deyir, S bərabərdir, PR kvadrat bölünsün 2 bərabərdir, dairənin sahəsi. Aha. Düzdür, həmin onun sahəsi bu kvadratın sahəsinə bərabər olmalıdır ki, eyni zaman fasiləsində buradan keçən havanın kubu ilə ondan keçən havanın kubunu bərabərləşdirək. Çox gözəl. Və bundan sonra biz burada deyək ki, müxtəlif diametr eləyə bilir. Yəni diametr böyüyür, səs zilləşir, yığılır. Diametr kiçilir, elədir. Səs zilləşir, diametr böyüyür, səs bəmləşir. Siz alimsiniz. Yo, alim məsəl bu ixtiraçı kim? Və ixtiraçı özü də elə alim deməkdir. Yəni bu bütün bunları siz izah edirsiniz. Və bunun elmi tərəflərini açıb ortaya qoyursunuz. Bəli, burada fizikanı bilmək, hətta bax, bu deşiklərin burada, alınmasında bax, menzura var. Menzuranı götürürük, hər deşiyin özünün əmsalı var. Bu menzuranın böyüklüyündən, kiçikliyindən asılı olmayaraq, əmsaldır, bir əmsaldır. Həmin əmsalı, menzuranı bölürsən, həmin əmsalı verir bu deşik dəliyi. İndi sizin bu kəşfləriniz internet vasitəsilə yayılır. Ondan sonra bütün yayımlanır hamı. Mən çox qorxuram ki, sizi oğruyarlar burdan. Yox, indi o söhbət olsun. Siz başqa ölkələr üçün də musiqi alətləri kəşf eləyəsiniz. O baxımdan deyirəm, yəni. İndi söhbət ondadır ki, məsələn, biz santurda təkmilləşmiş Azərbaycan santurunu aldıq. Eyni zamanda şərq dünyasına biz bir mesaj elədik ki, sizin santurun, mən özüm Tehranda oldum, orada mütəxəssislərlə. Bizim burada təqdimatımız, Azərbaycan Milli Konservatoriyasında təqdimatımız oldu, keçirildi, biletlər, bütün musiqiçilər gəlmişdi ora. İran mütəxəssislər
mütəxəssislərini dəvət elədik. Onlar ifa elədi. Dedi, sizin verdiyiniz konstruksiya çox düzdür. Niyə? Çünki bizdə bütün simlərdə dartı qüvvələri stabildir. 100 ona yaxın simdir. 100 ona yaxın aşıqdır. Onlarda isə elədir, onlarda düzdür, ortaya gərginlik çox düşür. Bir ay qaldı bizim laboratoriyada onların gətirdiyi musiqi aləti. Orta simlər hamısı öz-özündən qırıldı. Siz müəllif fiqurlarına keçirdiniz bu alətlər. Sabahlar oğrayacaqlar deyəcəklər ki, bizimkidir. Mən 19 deməli, elmi işimi müəllif fiqurları agentliyidə qeydiyyatdan keçirmişəm. Doğum haqqında şəhadətnamə veriblər mənə, dövlətimiz verib. Və aydın məsələdir ki, biz bu işləri etdikcə, əlbəttə onlar biz müəllif hüquqlardır, patent agentliyindədir, qeydiyyətə keçirdi. Bu mənada mən ümumiyyətlə biz məqsəd də var, bir məqsəd də var. O, biz nədən ibarət? O, ondan ibarətdir ki, usta monopoliyasından Azərbaycan milli musiqi alətlərini çıxarmaq. O da var. Bəs o, biz qost standart işləyirik, milli musiqi alətlərini. Mən ona görə deyirəm ki, biz bugün Azərbaycan Milli Konservatoriyası Azərbaycan milli musiqi alətləri tarixində böyük bir inqilab ərəfəsindədir. Təşəkkür edirəm sizə. Çox sağ olun. Var olun. Allah sizi qorusun. Sizin kimi ixtiraçları. Mən bilir, siz həmişə hansısa sizin musiqi alət olsun, neyinsə ixtiraçısınla söhbət aparanda çox fəxr edirəm. Çünki axır vaxtda biz belə adamları görmürük. Hörmətlə başlayacaq. Reklamlar ayrılır. Reklamlardan sonra digər məsələ ilə bağlı biz yayımızı davam etdirəcəyik. Hələlisə reklamlar. Çox təşəkkür edirəm.